Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Mən Samirə Pənahova, Magistral Təhsil Mərkəzindən İngilis dili müəlliməsiyəm. Bu gün sizlərlə tələbələr tərəfindən ən çox sevilən mövzulardan biri olan, lakin eyni şəkildə bəzi tələbələrin heç vaxt başa düşə bilmədiyi, həmişə gözündə bir barier olaraq gördüyü passive voice, yəni məçhul növ haqqında öyrənəcəyik. Xüsusən də hansı hissəsini danışmaq istəyirəm? Çevrilmələri olan hissəsini yox, çünki o hissə sadə hissədir, düsturları var xüsusi həmin düsturları bilməklə çevirmənə eləyə bilərsiniz. Yəni düsturumuz da nədir? To be-nin formasından istifadə edirsiniz, feilləri də 3-cü formaya çevirirsiniz. Bunu da dərs müddəti prosesində yenə izah eləyəcəm. Ona görə diqqətli olarsınız. Əsas mən bu gün sizə nəyi öyrətmək istirəm? Tələbələr tərəfindən passive voice-da ən çox çaşdırılan hissəni Yəni cümlələr verilir, bütün cümlələrə baxırsınız ki, ilk baxışdan passive voice oxşur. Məsələn, to be-si var, fel 3-cü formadadır, past participle to du yəni kim. Cümlədə by var, məsələn, axı passive voice-də by-dan istifadə edirik. Mübtədanınla saxlayırıq. Yəni bunların hamısı olur, lakin cümlə passive voice-də olmur. Niyə? Necə? İndi bunlar haqqında öyrənəcəyik. Gəlin baxaq, bunlar sual hissələridir, bunlara keçək. Bizə baxın bu hissə hələ əsasda lazımdır. Mhm. Cümlənin başlığı bu şəkildə verir testin başlığı, yəni choose the correct sentence in passive voice, yəni ki, məçul növdə olan düzgün cümləni seçin deyir. Nə zaman cümlələr passive voice deyil? 1-ci hal. Əgər cümlənin əvvəlində is there, are there, was there, were there nən başlapsa, xüsusən sual cümləsi ə əvvəllə bu sözlərlə başlayıbsa bu var vardır deməkdir və ordakı to be felə aid deyil. Yəni bu ifadə bu sözlərlə başladığıda artıq bu cümləmiz passive voice deyil. Məsələn bu cümləyə baxın. Cümləmizdə is var, yəni to be var. Fel baked 3-cü formadadır. Hətta cümləmizdə by the cook, yəni aşpas tərəfindən sözü də var. Bu cümlə ilk baxışdan passive voice-a oxşuyur, lakin passive voice deyil. Niyə? Çünki burada is there ifadəsindən istifadə olunub, yəni vardır mı mənasını bildirir. Aşpas tərəfindən bişən tortdan var. Is orada baked ayl deyil. There sözünə aiddir. Buna görə də bu passive voice deyib. Hətta bizim tərcüməsində oxşusa da, quruluşu da oxşasa da deyil, çünki qarşısında is there işlənib. İkinci, e, işare vezliğimiz this those veya tekte this, that verilipse e, normalde işare vezliğinden sonra gelir bir isim gelir. This book, this person, those people yani ki bunlardan sonra isim gelir. Lakin isimle işare vezliği arasında the artikalı verilipse mesela these the people, those the people, this the person, that the person verilipse Bu zaman bu passive voice də deyil. Yenə cümləmizə baxıram. Verb verilib, bu dəfə word there də verilməyib hətta, word this verilib və this ilə project arasında the article verilib. Əslində işarə əvəzliyindən sonra birbaşa isim gəlir, yəni article-ın yerində işlənir. Artikla ehtiyac yoxdur orada. Dem, daha doğrusu article qoyulmur orada dəməl artiklı qoyublarsa bu passive voice də deyil. Ordakı wordə z-ə aid olmuş olur. Deyək ki, onun tərəfindən təqib edilmiş layihələr word is. Bunlardır. Worda təqib edilməyə aid deyil. Bunlara aiddir. Yəni Ofra aid olmadı this sözünə aid oldu. Xəbərimiz isə aid olur. Ona görə də bu passive voice sayılmır. Passive voice-un to be-si elə felə aid olur və ikisi bir yerdə tərcümə olunurlar. Amma burada gördüyümüz kimi ayrı-ayrı tərcümə olundu. Onun tərəfindən təklif edilmiş layihələr. Bunlardır. Dır dır dur hara artırıldı. Bunlar artırıldı. Yəni this sözü artırıldı. Deməli bu artıq mənim passive voice-üm -um deyil qısa olaraq, yəni bilin ki, işarəvəziyndən sonra article gəlsə bu passive voice deyil. Is there are there gəbsə passive voice deyil. 3-cü sual cümləsi diqqətli olun burada. Sual cümləsinin ən sonunda sifət və ya sərbəstliyik işlənibsə, sərbəstliyik nədir? Mənimki, səninki, onunki, bizimki, mine, yours, his, hers, its, ours, theirs verlibsə, deməli bu passiv voice sayılmır. Yenə də baxın, to be-si var. Mübt ə, the cake verilib, yəni tamamlıq keçib qabağa. Baked felin 3-cü formasında. Mübtədanı bayla saxlıblar, by the cook. Amma cümlənin sonunda taste var. Taste-ə qədər hər şey qaydasındadır, amma cümlənin sonunda taste, yəni sifət verildiyinə görə bu passive voice deyil. Yenə ordakı xəbərimiz, yəni is, baked-ə aid olmur, taste sözünə aid olur. Bax deyir ki, aşpas tərəfindən bişirilmiş ə, Tort is tasty dadlıdır. Is orada tasty-ə aid oldu. Fəilə aid olmadı. Buna görə də bu cümləmiz passive voice deyil. Əgər tasty olmasaydı, o zaman tərcümə bel olacağı idi ki, tort aşpas tərəfindən bişirilir, is baked bişirilir mənasını bildirərdi. Is orada baked-ə aid olardı. Amma burada deyir ki, dadlıdır. Yəni is tasty-ə aiddir. Sonra sifət və ya da sərbəstliyik, məsələn, yours Məsələn burada deyir ki, hazırlanmış presentation was yours, səninki deyir. Ordakı was da yoursə aid olur. Buna görə bu cümləmiz passive voice sayılmır. Və sonuncu to be ilə ifadələr. To be ilə ifadələr biraz çoxdular. Amma hamısını öyrənməyə ehtiyac yoxdur. Bir neçəsi neçə düşür testə. Məsələn is married, evli olmaq mənasındadır. O evlənilir yox. O evlidir mənasını bildirdi. O Amerikalı bir adamla evlidir. Bakı, eee, Xəzər dənizinin qərb sahilində yerləşir. Is situated. Bu to be-li ifadə, yəni birləşikdir, sabit birləşmədir. Passive voice deyil, çünki Bakını heç kim gətirib bura yerləşdirməyib. Bakı yerləşdirilir düzgün gəlmir tubili ifadələrimizdə bulardı. Hamsını dediyim kimi bilməyə ehtiyac yoxdur. Ən çox işlənənlər ikinci abzasının ortasında, ikinci sütunun ortasındakı situated, located, sonra married, interested in, ondan sonra surprised, shocked. Bu sözlər, yəni qısa bir nəzərsəsiz ən çox elə bu sözlərdir və bu sözlərlə işlənərsə artıq bilin ki, bu passive voice deyil. Bir də var ki, passive voice ümmiyyətlə ola bilməz. Hətta quruluşunda bir problem görməsəz belə, düzgün quruluş kəlsə belə, bəzi feillər var ki, həmin feillər ümmiyyətlə passive voice-i işinə bilməzlər. Bunlar hansı hansı sözlərdə, hansı ifadələrdə? Birincisi təbiət hadisələri. Məsələn deyirsiz ki, yağış yağ, yağılır is rained to be feel üçüncü to be plus felin üçüncü forması ə, passive voice bildirir is to bedir rained üçüncü formadır. İkisi birləşibsə passive voicedə amma düzgün tərcümə çıxmır axı yağış yağılır olmur. Bu cümlə yanlışdır. Və ikincisi təsirsiz felilər. Təsirsiz felillərdən sonra tamamlıq gəlmir. Özlərindən sonra nəyi sözünü deyə bilmirsiz. Məsələn, baş vermək nəyi demirsən amma Amma dırsan ki, almaq nəyi, satmaq nəyi, göstərmək nəyi, vermək nəyi, ə, işarələmək nəyi, bunların hamısından sonra nəyi deyə bilirsiz. Amma baş verməkdir, yaşamaqdır, qalmaqdır. Bundan sonra yəni pəss tamamlıq gələ bilmədiyinə görə bu cümlələr, bu feillər ümumiyyətlə passiv voizdə işlənmirlər. Yəni to be ilə birlikdə işlənmirlər. Məsələn, normalda had been Plus felin 3-cü forması məchul növdür. Amma had been happened ifadəsi yanlışdır. Nə baş verilmişdi demirsiniz, nə baş vermişdilər? Had happened olar. Yəni bin artıranda artıq ora bu passive voice tayılır, لكن happen passive voice də işinə bilmir. Bu təsirsiz felərimizdə bunlardır. E, Dədim kimi baş vermək, yaşamaq, sonra ərayıf çatmaq, nəyi demirsən, hara deyirsən, çatmaq. Yoxa çıxmaq, nəyi yox hara da yuxuya çıxmaq. Əm, sonra baxıram, sleep yatmaq, nəyi düzgün gəlmir. Bunların heç birinə yəni biz passive voice-a verə bilmərik. Xüsusən burada ən çox işlənirlər. 1-ci sütündə lie sözü var, to lie uzanmaq mənasındadır. Uzanıldı deyə bilmirsən. Məsələn, mən uzandım, mən uzanıldım düzgün gəlmir. Yəni lie felinə diqqətli olun layin olur üçüncü formada. Layin to be ilə birlikdə işlənmir və passive voice olmur. Rise feili ikinci sütunda qalxmaq deməkdir. Qalxmaq məsələn günəş özü qalxır, heç kim onu qaldırmır. E, qaldırmaq rə isə yazılan raise feili passive voice-də işlənir, üçüncü formada raised olur. Sonuna d artırırsız, idir, raised yazılır. Amma rise, yəni rise yazılan passive voice-də işlənmir. Yəni was raisin, risen, risen. Eee sonra is risen görsəniz, bu quruluş yanlışdır. Çünki to be plus felin 3-cü forması passive voice-dur. Rise isə passive voice-də işlənmirdi. Bu haqqda da bu qədər. İndi isə gəlin Testlər üzərində izahlarımıza baxaq. Bördə məsələn Okay. 1-ci testimizdə baxıram ki, passive voice-u düzgün cümləni istəyir. Burada görürəm ki, cümlənin sonunda nə var? Sifət var. E, deməli, burdakı "were" elə bu sifətə aid olmuş olur. Deyir ki, xarici jurnalist tərəfindən verilmiş suallar were difficult, were very difficult, çox çətin idi. Difficult sonda sifət varsa, bu passive voice deyil. Bir olan variantları silirəm. 2-ci Were there verilib, were there, was there, is there, are there, var, vardır ifadəsi idi. E, burda isə deyək ki, xarici tə, xarici jurnalistlər tərəfindən verilən suallar var. Suallar var idi, yəni xaricilər sual vermişdi, bu şəkildə demək istəyir. Yəni bu passive voice deyil. 2-ləri də silirik. Qalır 3, 4. 3-də baxırıq. When, verilib, burada bir problem yoxdur. To be felin 3-cü forması, to be tamamlıq felin 3-cü forması, sonda sifət filan heç nə yoxdur. Üçü götürürəm. Xarici jurnalistlər tərəfindən nə zaman suallar verildi? Verildi. Were asked-aid oldu. Burada da həmçinin xarici tərəfindən suallar verildi. 3 4. Növbəti testə keçirik. Burada da yenə cümlənin sonunda nə görürəm? Yours görürəm. Sərbəstliyik, sərbəstlik gəlibsə bu passiv vozdu işte, deyil. Ona görə birisilirəm. İkinci cümləmizdə has been verilib, brought felin üçüncü forması. Baxaq indi görə tərcümə düzgün gəlir. Qutu bu səhər has been brought gətirilib. Bu düzgündür. Üçüncü cümlənin sonunda yenə nə var? Sifət var. Burda passive voice deyil, sual cümlələrinə fikir verirsizsə, sual cümlələrinə aiddir bu. Burda deyir ki, yəni bizim bağban tərəfindən bəcərilmiş rozalar are beautiful. Qızıl güllər gözəldirmi? Üçü də sildim. Mhm. 4-cüdə has been bu qalsın. 5-ciyə isə baxıram. is situated görürəm. Situated-də bayaq gördüm ki, yerləşmək sözü passive-də işlənmir bu ifadəti. Ona görə 5-i də silirəm. Qalır 2 ilə 4 B variantı. B variantında baxaq görə indi has-in axı bini yoxdur. Has been built verməli deyildim, bəs. Çünki o has-in bini burdadır. Has been sold. Sənin xəbərin? Bu hissədir. Yəni passive voice bu hissədir. Satılıb deyir ki, keçən il tikilmiş evlər has been sold. Satılıb. 4-cüni götürürük. Bəzən belə də olur. Yəni 2 dənə e, fel olur. Siz baxmalısınız ki, düzgündür yoxsa yox. Yəni hansı has hansına aiddir. Bu da belə. Və bir də sonuncu testimizə baxaq. Ha, bu test deyil. Hə, bu testimizə baxaq. Deməli, Bir də feillərin, feillər yox, cümlələrin quruluşuna fikir verin. Görün, həqiqətən də üçüncü formaya çeviriblər, bəlkə ikinci formaya çeviriblər, bəlkə heç formasını dəyişməyiblər, məsələn, burada. Is considered. consider, consider və ya to consider, yəni tosuz məsdədir, məsdəldir. Bizə feilin üçüncü forması lazımdır, yəni ed şəkilçisi artırılmaq lazımdı bu hissəyə. Is considered olmalı idi, buna görə bilisilərək 2-ci də it is believed inanılır ki, belə güman edilir ki, bu hissəni tobis yoxdur, amma is believed passive işte, voice-dadır. Belə inanılır ki, buna inanılır ki. 3-də məsəl is so olmaz, çünki so felin 2-ci formasıdır. Tək başına keçmiş zamanı bildirir. Amma felin 3-cü forması sin olur deyə 3 yanlışdır. 4-cüdə is are thought feilin üçüncü formasıdır. Düzgündür. Deməli, düzgün cavab 2 ilə 4 olur. E, i̇nanılır ki, yəni Amelia Earhartın e, təyyarəsi e, Sakit Okeanda qəzaya uğrayıb. Belə güman edilir ki, belə inanırlar ki. 4-cü də isə qan xərcənginin e, deməli, günəşin təzyiqləri tərəfinə, eksessiv təzyiqləri tərəfindən, yəni günəş tərəfindən səbəb olduğu, qan xərçənginə səbəb olduğu güman edilir, fikirləşilir. Ə, okey. Düzgün cavab 2 ilə 4 oldu, D variantı. Bu haqqda bu qədər passive voice haqqında bu qədər izah edə bilər. Ümid edirəm ki, sizin üçün artıq rahat olar. Bundan sonra yəni Testləri necə işləyəcəyinizi bilərsiniz. Ən çəşidici məqam bu hissə idi. Əgər videonu izlədirsə, heç vaxt itirmədən tez gedin. Passiv voizlə bağlı olan bu tip testləri işləyin ki, isti-isti tam beyninizdə ə, öz yerini tutmuş olsun. Dərk edə biləsiniz. Bu günlük bu qədər. Gələn dərsdə görüşərik. Sağ olun.